Nə baxacağıq. Daha bir gözlənilən xəbər aldıq. 4 illiyin böyük idman yarışı 5-ci ilə ötürüldü. Bu qərardan hər bir ölkənin Milli Olimpiya Komitəsi və Yerli İdman Nazirliyi müvafiq tədbirləri düşünməyə başlayıblar. Bizdə isə artıq qərarlar da verilib. Gənclər və İdman Nazirliyi vəziyyətlə bağlı idman ailəsini qorumaq məqsədi ilə və Olimpiya oyunlarına namizədlərin ruhdan düşməməsi üçün yeni addımlar atacaq. Daha ətraflı nazirliyin nümayəndəsi danışır. Hal-hazırda heç də yaxşı durumda psixoloji baxımdan yaxşı durumda olmayan insanlar idmançılardır və ələxüsus nəzərə alınsa ki, idmançılar 4 il idi ki, bu oyunlara xüsusi olaraq hazırlaşırdılar və onların gərgin qrafiki var idi. Və belə qərara gəlindi ki, bir neçə mərhələli şəkildə iş aparılsın. Çünki burada bir neçə idmançı kateqoriyası var. Birinci kateqoriya odur ki, artıq lisenziyasını almış, belə demək olarsa, pik həddə olan idmançılarımız var. Və eyni zamanda bizim rezerv, ehtiyatda olan idmançılarımız var və yeni nəsil idmançılar var. Və bizim üçün ən önəmli məqamlardan biri ondan ibarət idi ki, artıq Olimpiya oyunlarına vəsiqə almış idmançıların formada qalmaları üçün sistemli şəkildə iş aparılacaq və artıq yarışa hazırlıq son bir illik planın belə demək olarsa təkrarı şəkildə gedəcək. İkinci əsas məsələ ondan ibarət idi ki, ehtiyatda olan idmançılar artıq federasiyalar onların siyasını hazırlayacaq və onlarla iş sistemli şəkildə qurulacaq və üçüncü əsas məsələlərdən biri ondan ibarətdir ki, idmançıları təbii ki, təlim məşq toplantılarından ayırmaq olmaz. İdmançıları o formada saxlamaq lazımdır və bu məqsədlə belə qərara gəlindi ki, karantin müddətinin davam etdiyi bu zaman ərzində onların yoxlanılması, testdən keçirilməsi şərti ilə qapalı mühitdə, qapalı məkanda heç kimlə təmas olmadan saxlanılacaqlar və həmən bu məkanda onların təlim məşq toplantıları çox ciddi şəkildə nəzarət altında aparılacaq.